Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən və narkotik vasitələr saxlayan Bakı şəhər sakini, əvvəllər məhkum olunmuş Elnur Abbasov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 1 ədəd tapanca, 4 ədəd patron, 1 ədəd daraq və 7 qramdan artıq heroin aşkar edilərək götürülüb. Ətrafında aparılan əlavə əməliyyat tədbirləri zamanı Elnur Abbasovun paytaxtın Suraxanı rayonunda tanışı olan bir nəfərin BMW markalı avtomobilini qəsdən dərəyə aşıraraq yararsız hala salması da müəyyən edilib. Araşdırma zamanı saxlanılan şəxsin cinayətkarlığı təbliğ edən, həmçinin karantin günlərində polis əməkdaşlarına tabisizlik göstərməsini özündə əks etdirən videolar hazırlayaraq müxtəlif sosial şəbəkələrdə yaydığı da məlum olub. Elnur Abbasovun hazırladığı videolarda gəncləri və yetkinlik yaşına çatmayanları cinayətkarlığa sövq edən motivlərin də olduğu müəyyən edilib. Saxlanılan şəxs istintaq ifadəsində bütün qanuna zidd hərəkətlərindən səmimi peşman olduğunu bildirib. Mən Abbasov Elnur Tofiqoğlu. Silah və narkotiklər tutulmuşam. Babam əlimdən peşmanam. Bəzi sosial şəbəkələrdə mənim haqqımı cinayətkarlığı təbliğ eləmək haqqını fikirlər çəkilibdir. Onca da peşmanam. Vallahi heç kimə də məsləhət görmürəm bu cavanlar azda bu şeyin dalına getsinlər. Boş-boş şeylər də axırda budur. İnşallah qismət olarsa ki, bu cinayətimi elədim cinayətə görə. Cəzamı çəkib qayıdana sonra 100-100 milyon faiz biləmir də bu səhvlərə yol verməyəcəm. Qeyd edilən xüsusatlarla bağlı Elnur Abbasov barəsində Baş İdarənin İstintaq və Tədqiqat İdarəsində Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi başlanılıb. Silsilə cinayət əməllərini törətməkdə şübhəli bilinən Elnur Abbasov tutularaq istintaqa cəlb olunub. Onun barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.